Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Tanınmış jurnalist və aparıcı Afət Rahilqızı açıqlaması ilə diqqət çəkib. Milyaz xəbər verir ki, şəxsi həyatından danışan jurnalist maraqlı etiraflar edib. Övladı olmadığı üçün qurduğu ailədə problemlər yaşayan Afət onu müalicə üçün anasının evinə göndərən keçmiş qaynansını qınayıb. Sosial şəbəkə hesabından canlı yayım açan aparıcı buna səbəb kimi ondan xəbərsiz həyat yoldaşının xalası qızı ilə yaxınlaşdırılaraq evləndirilməsini göstərib.